Hatırlayırsınızsa bir müddət öncə elə bu studiyada mən bir fikir səsləndirmişdim ki, vaxtilə şah rejimi devrilərkən bu bir il ərzindəki etiraz aksiyalarından sonra belə deyək ki, bu baş vermişdi. Görünən odur ki, bu bənzər bir proses gedir. Sistem iflas eləyib, ideoloji baxımdan eytimadını, legitimliyini tamamilə itirib, insanlar barışmaq istəmir. İqtisadi vəziyyət təbii ki, məlumdur, ağırdır, getdikcə də ağırlaşır. Belə deyək ki, bu günlərdə beynəlxalq mediada belə bir xəbər yayıldı ki, yenidən İrana qarşı növbəti sanksiyalar ehtimalı da var. Bu dəfə artıq yenidən ABŞ və Avropa İttifaqı yeni sanksiyalar tətbiq edə bilər. Ona görə hər hansısa bir işıq ucu görünmür. Rejim istər ölkənin daxili siyasətində, istərsə də xarici siyasətində özünü tamamilə dalana diriyib radikallığı ilə, qeyri-rəsional davranışları ilə və görünən nöqtə budur. Sadəcə olaraq indi bu dəqiqə bu etiraz aksiyalarına bir neçə element çatışmır. Bu siyasi liderlər hələlik ki, təəssüflər olsun ki, yoxdur. Bu da onun səbəbi ondan ibarətdir ki, bu rejim illərlə bütün siyasi oponentləri, bütün siyasi müxalifəti fiziki sadəcə olaraq məhv edib, hətta ölkədən kənara qaçanları belə bəzilərini ölkədən kənarda qətlə yetirib terrorakları ilə və bir təşkilatlanma yoxdur və belə deyək ki, bu etiraz aksiyaları sadəcə hal-hazırda silahları yoxdur. Amma görünən odur ki, hakimiyyət rejim ümid eləyirdi ki, etiraz aksiyaları əvvəlki illərdə olduğu kimi küçələrə çıxacaqlar, etiraz aksiyaları davam edəcək və kütülə insanlar yorulub sonradan evlərinə çəkiləcəklər. Yəni, keçmişdə hakimiyyət bu taktikadan, əldən salma taktikasından istifadə edirdi. Amma bu dəfə görünən odur ki, xalq kütülə deyil, hakimiyyət əldən düşməkdədir.